Son dövrlərdə Azərbaycanda sahibkarlıq subyektlərinə qarşı əsassız müdaxilələrin sayı dəfələrlə azalıb. Bu sahədə neqativ halların qarşısını almaq üçün sahibkarlıq fəaliyyəti daim diqqətdə saxlanılır. Sahibkarlar Konfederasiyasının iş adamları arasında apardığı sorğudan məlum olub ki, indi sahibkarlar yersiz yoxlamalarla daha az rastlaşır. Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayev deyir ki, indi əsas məsələ kiçik və orta sahibkarlığın inkişafıdır. Burada çoxlu işlər görür. Yəni burada hər sahədə iş gedir. Yəni ki, tutaq ki, bu gün bizim görə biləcəyimiz ən çox maraqlandıran kiçik orta sahibkarlığın inkişafıdır. Kiçik orta sahibkarlığın inkişafı ilə bağlı müxtəlif təkliflər verilir ki, onlara vergi güzəştlərinin biraz daha artırılması, uzun müddətli kreditlərin verilməsi, digər şəraitin yaradılması kiçik orta sahibkarlığın inkişaf eləsin. Digər sahibkarlığa bağlı bu gün əsas vacib olan məsələlərdən biri ixracata dəstəkdir. Biz istəyirik ki, respublikada ixracat, yəni qeyri-neft sektorunun hesabını artsın. Bu sahədə biz və bizim tərəfdaş olduğumuz digər ölkə təşkilatlarının işlər görür. Mən deyim ki, Sahibkarlar Konfederasiyası artıq dünyanın 45 ölkəsində Sahibkarlar Təşkilatından əməkdaşlıq edir və bu 45 ölkəyə Azərbaycan məhsullarının ixracı ilə bağlı sahibkarlara kömək edilir. Yeri gəlmişkən, Bakıda sahibkarlıq sahəsində sosial-iqtisadi inkişafda sahibkarlığın rolu Türkiyə-Azərbaycan təcrübəsi mövzusunda konfrans keçirilib. Burada məqsəd iki ölkə arasında ticarət əlaqələrini daha da inkişaf etdirmək və qarşılıqlı investisiyanı artırmaqdır. Azərbaycandan da yeni texnoloji şirkətlərin çıxa biləcəyini düşünüyoruz. Gənc bir nüfus, iyi bir pazar. Sadəcə biz texnolojiyi batıdan ithal etməyelim, aynı zamanda biz də texnoloji üretelim. Biz də gerekiyorsə batıya texnoloji ihraç edə bilelim diye düşünüyoruz. Türkiye'de biz bunu da başarılı olmaya başladık. Elimizde çalışan bir model var. Bunu Azerbaycan'a anlatmak istiyoruz. Onlarla birlikte bu yolda yürümek istiyoruz. Qeyd edək ki, iqtisadi əlaqələrin inkişafı nəticəsində Türkiyə Azərbaycana 6,5 milyard dollar sərmayə yatırıb. Azərbaycan isə qardaş ölkənin iqtisadiyyatına 4 milyard dollara yaxın pul qoyub. Əhməd Məmmədov, Emin Şahverdizadə, Yurt Xəbər.